Rusya bu proseslərdə detonator rolunu oynayır, vəziyyəti gərginləşdirməyə çalışır. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdən mən Şamemin sizinləyəm. Qonağım isə keçmiş dövlət müşaviri, politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş vaxtınız olsun. Təşəkkür edirəm, Qabil müəllim. Qabil müəllim, bilirsiniz ki, avqustun 3-də Ermənistan tərəfinin atəşkəsi pozması nəticəsində Azərbaycan ordusu bir şəhid verdi. Kazımov Anar Rüstəmoğlu, Allah rəhmət eləsin şəhidimizə. Allah rəhmət eləsin. Qarabağ ətrafında nə baş verir sizcə? Bu baş verənlər nədən xəbər verir? Bu baş verənlər yeni müharibənin anonsudur mu? Sözsüz ki, vəziyyət mürəkkəbləşib. Erməni tərəfi yenə də məlum sazişin müddəalarını pozaraq Azərbaycan ordusuna qarşı fitnəkarlıqlar edir. Və bu məsələdə günahın əsas sahibi Rusiyadır desək yanılmaraq. Çünki bu hadisələr, yəni atəşkəs rejiminin pozulmasına qədər Cənubi Qafqazla bağlı Rusiyanın müəyyən fikirləri səsləndi. Rusiya prezidenti Ermənistanın baş naziri Paşinyana zəng etdi. Onun ardınca Rusiya Xarici İşlər Naziri Lavrov, Ermənistanın Xarici İşlər Naziri Mirzəyanla danışdı. Nə danışdıqları haqqında təfərrüatlı məlumatlarımız yoxdur. Amma hər halda Rusiya Müdafiə Naziri Şoygunun Azərbaycan Müdafiə Naziri Zakir Həsənova telefon açması və orada Azərbaycanın öz ərazisində, yəni suveren torpaqlarımızda atəşkəsi pozmaqda günahlandırılması bir daha təsdiq edir ki, deməli, Rusiya bu proseslərdə detonator rolunu oynayır, vəziyyəti gərginləşdirməyə çalışır və hər halda baş verən atəşkəs rejiminin pozulması ilə bağlı və bizim bir şəhid verməyimiz onu göstərir ki, erməniləri yenə də Rusiya bizim üzərimizə qısqırdıbdır və ermənilər sanki 44 günlük müharibənin verdiyi dərslərdən ibrət götürmüyür, yəni qətiyyən ibrət götürmüyür və bölgədə vəziyyəti yenə də gərginləşdirməyə və atəşkəs rejimini pozmağa çalışır. Əlbəttə, Azərbaycan ordusu lazımı cavab tədbirləri görməkdədir və ermənilər nəyin hesabına belə qoruzlanırlar desəm səhv etmərəm, nəyin hesabına bu atəşkəs rejimini pozur və aranı qatmağa çalışırlar, bu mənim üçün kifayət qədər şübhəli görünür. Çünki son 44 günlük müharibə ərzində Azərbaycan ordusu Ermənistan hərbi qüvvələrinin texniki vasitələrinin 70%-ni məhv edibdir. Ermənistan ordusu tamamilə şülküt edilibdir və bugün onun hərbi qüdrəti demək olar ki, bugün müharibə aparmağa yetərincə sahib deyil və bu mənada Azərbaycan ordusunun erməni ordusuna lazım olan dərsləri verəcəyini və şəhidimizin qanını yerdə qoymayacağını cəsarətlə demək mümkündür. Qabil müəllim, bilirsiniz ki, bu prosesdə Türkiyədə böyük oyunçudur, əsas regionda artıq nüfuzlu güclənmiş dövlətlərdən biridir. Bu prosesdə Qarabağ məsələsinin tam həll edilməsi istiqamətində hazırda Türkiyənin addımlarını necə dəyərləndirirsiniz? Bilirsiniz ki, avqustun 5-də Soçidə Rusiya və Türkiyə prezidentləri görüşəcək. Bəli, heç bir şübhə yeri olmadan cəsarətlə söyləmək olar ki, Türkiyə dövləti yanımızdadır və bağlanmış Şuşa müqaviləsi bizə imkan verir ki, ordumuzun da səylərini birləşdirək və hər hansı bir təcavüz aktını birgə dəf edək. Bu nöqtəyi nəzərdən Rusiyanın bölgədə fəallığı və Rusiyanın ortamı gərginləşdirməyə çalışması, xüsusilə də erməniləri bizim üstümüzə təhrik etməsi mənim zənnimcə ermənilərə heç bir xeyir verməyəcək. Çünki Rusiyanın öz
həddini aşması artıq onun üçün hansı ziyanlar gətirdiyi Ukrayna döyüş meydanlarında aydın olubdur. Və yaxın 1-2 ay ərzində həm Rusiyanın özünün vəziyyəti ilə bağlı, həm də ümumiyyətlə onun həm Qazaxıstanda, həm Özbəkistanda, indi isə Cənubi Qafqazda vəziyyəti gərginləşdirmək istiqamətində atdığı addımların onun üçün o qədər də xoş olmayan nəticələrə gətirəcəyini söyləmək olar. Sözsüz ki, Sayın Erdoğan Soçi səfərində Qarabağla bağlı məsələləri Rusiya prezidentinin nəzərinə çatdıracaq və bilmənalı qaydada bildirəcək ki, Qarabağda yaranmış vəziyyət odla oynamaq kimi bir şeydir. Bu həm Ermənistan üçün, həm də Rusiya üçün arzuolunmaz nəticələrə gətirib çıxara biləcək və həm də Rusiyanın nəzərinə çatdıracaq ki, Türkiyə ordusu istənilən vaxtı bu proseslərə müdaxilə edə bilər və vəziyyətin normal həddə çatdırılması üçün öz tərəfindən də müəyyən səyləri göstərə biləcəyini Rusiya prezidentinin diqqətinə çatdıracaq. Maraqlıdır. Biz bilirsiniz ki, qeyd olunan kimi Şuşa bəyannaməsi imzalanmışıq. 2 ilə yaxındır ki, bu üç tərəfli bəyannamə də imzalanıb, ancaq yenə də atəşkəsi ermənilər pozurlar. Buna rəğmən, niyə biz hələ də Türk ordusunun, Türk hərbi bazasının Qarabağda yerləşdirilməsinə qərar vermirik? Biz bu qərar demək olar ki, verilibdir. Yəni, belə hesab edin ki, qərar verilibdir. Onun infrastrukturu yaranmaqdadır. Yaxın bir neçə ay ərzində Türkiyənin hərbi bazalarının üçü Azərbaycanda peyda olacaqdır, yaranacaq. Və bu həm Şuşa bəyannaməsinin məqsədlərindən irəli gəlir, həm də ki, ümumiyyətlə, iki dövlət, bir millət anlayışını reallaşdırmaq üçün hər iki tərəfin göstərdiyi səylərdən irəli gəlir. Bəli, sözsüz ki, Rusiya bölgədə vəziyyətlə bağlı müəyyən avantürələrə getsə də, Azərbaycanla bağlı ehtiyatlı davranmağa məcburdur. Bunu bu yaxınlarda o alkoqolizmə meyilli keçmiş prezident Medvedyevin çıxışlarında da görmək olar. O, Gürcüstanın adını çəkir, Qazaxıstanın adını çəkir və çox böyük siyasi məsuliyyətsizlik nümayiş etdirərək bu ölkələrin dövlətçilik ənənələrinə malik olmadığını, ümumiyyətlə keçmişdə dövlətlərinin olmaması yalnız Rusiyanın sayəsində dövlətçilik məsələlərinə qovuşduğunu söylədi. Tüm bunlar vəziyyəti xeyli gərginləşdirdi. Qaldı Rusiyanın son hərəkətlərinə bu təhlükəli davranışlardır. Meydanı qızışdırmaq, qarşıdurma yaratmaq, moderator vasitəçi funksiyasını yerinə yetirməli olduğu halda iki dövlət arasında atəşkəs rejiminin pozulmasına səbəb olacaq davranışlar nümayiş etdirmək mənim zənnimcə çox təhlükəli presidentdir. Yəni, Putinin Paşinyanla danışması, Lavrovun Mirzayanla danışması, yəni bu vəziyyətin gərginləşdirilməsi məqsədlərinə də xidmət edə bilər. Çünki bunun Şoyğunun Azərbaycan Müdafiə Nazirinə müəyyən iddialar irəli sürməsindən də görünür və bütün bunlar onu göstərir ki, bölgədə vəziyyətin mürəkkəbləşməsində məsuliyyəti birbaşa Ermənistan tərəfi, onun qəyyumu Rusiya daşıyır. Qadın müəllim, deyirsiniz ki, hazırda bu prosesi odla oynayan, meydanı qızışdıran Rusiyadır. Ancaq biz Rusiya ilə müttəfiq dövlətik. Bu halda biz müttəfiqlik əlaqələrimizi necə tənzimləməliyik, əgər meydanı Rusiya qızışdırırsa? Hər halda Rusiyanın beynəlxalq münasibətlərdəki davranışlarını siz görürsünüz. Rusiyanın nə beynəlxalq münasibətlərlə bağlı özlərinə götürdüyü öhdəlikləri, nə beynəlxalq hüququn normalarını yerinə yetirmədiyinin biz şahidiyik. Rusiya sanki cəngəllik qanunları ilə hərəkət edir.
Bunu Ukraynada apardığı barbar müharibə Ukrayna xalqına etdiyi zülümdə özünü göstərir. Və postsovet məkanı ilə bağlı onun siyasi elitasının bəzi nümayəndələrini səsləndirdiyi fikirlər. Biz köhnə SSR-nin ərazisini geriyə qaytaracağıq. Biz Çar Rusiyasının malik olduğu sərhədlər daxilində imperiyanı yenidən bərpa edəcəyik və bu kimi sərsəm fikirləri səsləndirməklə hansı avanturist, hansı təcavüzkar niyyətləri güddüyünü görməmək mümkün deyil. Ona görə də Rusiyanın həm dünya üçün, beynəlxalq təhlükəsizliyi üçün necə bir təhlükə olduğunu, beynəlxalq münasibətlərdə necə bir pozucu rol oynadığını artıq açıq aydın görmək mümkündür. Bu nöqtəyi nəzərdən də demək lazımdır ki, Rusiyanın moderator vasitəçilik rolu da artıq iflasa uğrayır. Artıq qərb ölkələri açıq tekstlə ifadə edirlər ki, Rusiya bu bölgədən uzaqlaşdırılmalıdır. Ermənistanla Azərbaycan arasındakı münasibətləri tənzimləmək üçün vasitəçi rolundan da məhrum edilməlidir. Çünki son dövrdə, məsələn, Amerika Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri Burns'un İrəvana səfəri zamanı məlum oldu ki, Amerika Birləşmiş Ştatları artıq Ermənistana öz ərazisini Rusiyanın hərbi bazaları üçün verməklə Qərb üçün ciddi təhlükə mənbəyinə çevrildiyini ona xatırladıq və bu siyasətdən əl çəkməyi tövsiyə edibdir. Ümumiyyətlə, Ermənistan əvvəlki iki baza, Gümrüdəki 102-ci briqadanın, Erebunidəki hərbi hava qüvvələri bazasının və eləcə də Tovuzun Əlbəyli kəndinin 1 kilometrliyində sürətlə yeni hərbi bazanı yaratmasının, daha bir bazanı isə Qərbi Zəngəzurda, yəni Ermənistanın Azərbaycanla sərhəd bölgəsində yaratması, üstəlik Naxçıvanla sərhəd bölgəsində Rusiyanın yeni hərbi bazası üçün torpaq sahəsinin ayrılması onu göstərir ki, sərhədləri Rusiya sərhəd qüvvələri tərəfindən qorunan bu ölkə, ölkəni başdan ayağa Rusiya hərbi bazalarının sərəncamına vermək niyyətindədir. Ağzını, üzünü qərbə çevirib oradan yardım almaq məqsədi ilə yalvarışlar edən Ermənistanın bu cür davranışları sözsüz ki, qərb tərəfindən rəğbətlə qarşılanmayacaq və nəhayətdə əgər bu siyasət davam etdiriləcəksə, qərbin Ermənistana maliyyə yardımları, Avropa Birliyinin maliyyə yardımları və digər humanitar yardımlar da dayandırıla bilər. Və bunun nəticəsində onsuz da iqtisadi iflas vəziyyətində olan Ermənistan daha çətin bir iqtisadi durumla qarşılaşa bilər ki, bu da mənim zənnimcə Ermənistanın bu bölgədə geritdiyi siyasətin onun üçün necə bir bumerang effekti ilə ona qarşı çevrildiyini görməyə imkan verəcək. Yəni, demək istəyirəm ki, Ermənistan da onun hamisi Rusiyada bölgədə çox təhlükəli siyasət yürüdür, siyasət aparır və bu siyasət bölgənin özü üçün də, erməni xalqı üçün də çox təhlükəli vəziyyətin yaranmasına səbəb olacaq. Yəni, bugün əgər Azərbaycan ordusu antiterror əməliyyatlarına başlasa, yəni onu başlaya da bilər. Artıq başlayıb, bu barədə məlumatlar var mediyada. Mən hələ rəsmi məlumatı eşitməmişəm. Amma media bununla bağlı Sərsək su anbarı ətrafında hərbi əməliyyatların başlandığını ən azından dronlarımız vasitəsilə həmin bölgədə keşik çəkən erməni əskərlərinə qarşı zərbələr endirildiyini mətbuat yazmaqdadır. Yəni, əgər bizim dinç dövrdə sülh yaratma prosesində şəhid veririksə, burada qeyri-qanuni yerləşdirilmiş və çoxdan çıxarılması nəzərdə tutulan erməni hərbi hissələri bizim bir əskərimizi şəhid edirsə, biz buna qarşı belə deyək, qətiyyətli addımlar atmaq məcburiyyəti qarşısında qalacaq və bu addımlar da yəqin ki, antiterror tədbirlərinə də çevrilə bilər.
Dostlar, onu qabim müəllim, təşəkkür edirəm.